Salam değerli dinleyiciler. Çağırış dolu yazının səslənəcəyi yazıncı oxuyaq verilişi efirdədir. Köylə böyüdən atalar və analar adlı səsləndirəcəyimiz bu yazının müəllifi Seymur Baycandır. Dinləyək. Ölkədə baş verən hadisələrə heç bir münasibət bildirməyən insanların bir ciddi arqumenti var. Başımı aşağı salıb bir tikə çörəyimi qazanıb balalarımı saxlayıram. Əslində kobuz səslənsə də onların vəziyyəti belə ifadə olunmalıdır. Mən ətrafımda baş verənlərə heç bir reaksiya bildirmədən yaltaqlıq edərək təhqir olunaraq bir tikə zəhər qazanıb özüm kimi köylə böyütməkdəyəm. Nə qədər acı olsa da vəziyyət belədir. Bəli, kim bilməsə də adamlar özləri təhqir olunduqlarının fərqindədirlər. Onlar bilirlər ki, yaltaqlıq edirlər. Bu prosesin şahidləri elə iş yoldaşlarıdır. Hər kəs bunu bilir və heç kim özünü o yerə qoymur. Adamlar əziyyət çəkirlər, rahat deyillər. Bir-birlərinə məhz buna görə güzəştə getmirlər. Bir-birlərini didirlər. Çünki adamlara bir tikə çörəyi min minnətlə verirlər. Onları haldan hala salır, təhqir edir, alçaldırlar. Onların ruhi vəziyyəti, ovqatı müdürün, rəisin, direktorun ovqatından asılıdır. Əgər müdürün, rəisin, direktorun başı ağrıyırsa, işçilərin də başı ağrımalıdır. Əgər müdürün, rəisin, direktorun kefi kökdürsə, işçilərin də kefi kök olmalıdır. Nəticədə başdan başa zəhərlə dolmuşlar, öz zəhərlərini ən yaxın adamlarının üstünə axıdırlar. İşini itirmək qorxusu altında yaşayan adamlar həyatdan heç cür zövq ala bilmirlər. Onlar daima gərgin vəziyyətdədirlər. Daima içlərində zəhər qaynayır. Daima bu vəziyyətdə yaşayan bir adamın ailədəki vəziyyətini təsəvvür edin. Onun sifətindən zəhrimar yağır. O, hətta öz ailəsində belə çörəyi rahatlıqla yeyə bilmir. Bizim ölkədə insanların böyük çoxluğu işini itirmək qorxusu altında yaşayır. İşini itirmək qorxusu altında yaşayan adam İşini itirməmək üçün öz iş yoldaşından daha çox yaltaqlıq etməyə, rəhbərin daha çox xoşuna gəlməyə, rəhbərə başqalarından daha çox yarınmağa məcburdur. Bütün bu prosesə başımı aşağı salıb bir tikə çörəyimi qazanıb bağlarımı saxlayıram. Adı qoyulub. Gəlin biraz detallara varaq. Əgər bu gün bir insan yaltaqlıq edirsə, təhqirlərə dözürsə, alçalırsa və bunu öz övladlarıma görə edirəm deyib özü özünə təsəlli verirsə, bu təsəlli heç də onu məsuliyyətdən azad etmir. Bunu olsa-olsa yalnız həmin adamların öz köləlik ad qoymaq cəhdi adlandıra bilərik. Əgər bir insan övladına görə təhqirlərə dözürsə, bu o demək deyil ki, onun övladı da bu cürə idarə olunmayacaq. Bu, dövrün məsuliyyətindən yaxa qurtarmaq deməkdir. Bu o deməkdir ki, insanlar öz ailəsinin və nəslinin köləlik qanunları ilə idarə olunması ilə artıq razılaşıblar. Yəni, mən təlxəklik edərək, təhqir olunaraq, yaltaqlanaraq səni böyütdüm, indi sən də get, eyni hərəkətləri et və başını saxla. Bu o deməkdir ki, adamlar əjdaha üçün övlad böyüdürlər. Əjdahanın ən azı 3 başı, ordu, səhiyyə, təhsil. Onların övladlarını hop edib budacaq. Hər kəsin bir-birinin qarşısında gözü kölgəli edildiyi bir ölkədə yaxşı övlad böyütmək mümkündürmü? Müəllimi şagirdin qarşısında, həkimi xəstənin qarşısında, əri arvadın, atanı övladın qarşısında gözü kölgəli ediblər. Axır əvvəl sizin böyütdüyünüz uşaqlar bu cəmiyyətdə yaşamağa məhkumdur. Yox, əgər siz vəziyyətin belə davam etməsinə razısınızsa, deməli, övladlarınızın da bu şərtlər altında yaşamasına artıq qəlbən razı olmuşsunuz. Bəs bu köləlik zəncirini kim qırmalıdır? Və ümumiyyətlə, bu köləlik zənciri nə vaxt qırılmalıdır? Əgər bizim insanlar çox yox, bircə saat necə idarə olunduqlarını dərindən düşünsələr, yəqin ki, dəhşətə gələrlər. Düşünmək istəməyənlər, dövrünün məsuliyyətindən yaxa qurtarmaq istəyənlərdir. Deməli, onlar öz əziz övladlarının bu sistemdə yaşayacaqlarını artıq qəbul ediblər. O zaman icazə verin, sizin atalıq və analıq sevginizə şübhə ilə yanaşın. Deməli, hətta sizlər bunu öz övladımız üçün edirik. Deyəndə belə səmimi deyilsiniz. Çünki övladını sevən ata və ana, övladının belə bir vəhşi cəmiyyətdə yaşamasına razı ola bilməz. Bəyəm siz bilmirsiniz onlar necə yaşayacaqlar, necə idarə olunacaqlar, o zaman yalnız bir ad qalır ortada. Köləliyi qəbul etmək. Mən söhbəti çox uzatmaq istəmirəm. Zatən adamlar özləri necə bir cəmiyyətdə yaşadıqlarını fərqindədirlər. Bircə qalır papağı qarşılarına qoyub, bircə saat dərindən düşünmək. İndi isə gəlin dünya ədəbiyyatının ən şedevr nümunələrindən birinə, Jonathan Swift'in Gulliverin səyahəti əsərinə müraciət edək. Gulliver nəhənglər arasına düşənə qədər cırtdan ölkənin ən balaca adamı idi. Cırtdan özündən balaca adamı Gulliveri gördükdə lovğalanır, fürsət düşdükcə Gulliverə sataşır, onu lağa qoyur. Lakin Gulliver sarayın sevimlisinə çevrildikdə, cırtdan özündən balaca adamın peyda olmasını həzm edə bilmir. O, Gulliverə nifrət edir. Beləcə, daha balaca olmaq istəyənlərin amansız mübarizəsi başlayır. Nə qədər balaca olsan, bir o qədər sevimli olacaqsan. Yazını Swift'in şedevr cümlələrlə bitirirəm. Mən həmişə bu fikirdəydim ki, gec və ya tez azad olacam. Kral mənim üçün münasib bir arvad tapmağı arzu edirdi. O istəyirdi ki, mənim uşaqlarım olsun.
Ancaq biz bülbülləri qəfəsdə saxladığımız kimi, mənim bağlarımın da qəfəsdə saxlanılacağını və nəvə nəticəmin qəribə heyvanlar kimi əyanları əyləndirmək üçün satılacaqlarını düşündükcə dəhşətə gəlirdim. Doğrudur, mənimlə çox mehriban dolanırdılar. Çünki mən qüdrətli kral və kralisanın sevimlisiydim. Amma bu rəftarda da insanlıq ləyaqətimi təhqir edən əlamətlər var idi. Mən özümə bərabər olan insanlar arasında olmağı çox arzu edirdim. Bir qurbağa və ya küçük kimi ayaq altında qalıb əzilmək qorxusu duymayan küçələrdə və çöllərdə gəzmə ehtiyacı duyurdum.